Şimşək zamanı bəzi insanlar bu hadisəni lentə almağa çalışır. Buna yol vermək olmaz. Bunu Fövqəladə Hallar Nazirliyinin əməkdaşı Elturan Fərzəliyev bugün Bakıda COP29-la əlaqədar keçirilən maarifləndirmə tədbirində çıxışı zamanı deyib. O bildirib ki, ildırım bulutla yer arasında baş verən qığılcımla müşahidə olunan elektrik boşalmasıdır. Buna görə də bina və qurğularda ildırım ötürücüləri qurulur. Qeyd olunur ki, şimşək hadisəsi zamanı insanlar bir çox hallarda laqeyd münasibət göstərir, bəzən isə eyvana çıxaraq və ya pəncərədən bu hadisəni lent almağa çalışırlar. Bu kimi hallardan açıq havada olanda ağacın altında daldalanmaq olmaz. Əksinə, ağacın hündürlüyü qədər ondan uzaqda dayanmaq lazımdır.